Qurban bayramı İslam aləmində müqəddəs bayramlardan biridir. Hər il Hicri təqvimi ilə Zilhicə ayının 10-cu günündən başlayan bayram adətən 3 gün davam edir. Mərasimlərdə qoyun, qoç, inək, dana və ya dəvə kəsilir. Yaxşı olar ki, qurbanlar bayram namazından sonra kəsilsə daha məqsədə uyğundur və alınan qurbanlar daha sağlam olmalıdır, daha gözəl olmalıdır, bunlara diqqət olunmalıdır. Çünki Allaha xatır, Allah yolunda kəsilən qurbanlar, Allah yolunda verilən ehsan, Allah yolunda verilən sədəqə Allaha layiq şəkildə olmalıdır. Və bu qurban kəsməğin özünün bir fəlsəfəsi var, bir hikməti var. İnsanların bir-birinə məhəbbəti, insanların bir-birinə diqqəti, qayğısı və aylarla evində, qazanında ət qaynamayan insanları biz nəzərə almalıyıq. Din xadiminin sözlərinə görə qurbanlıq 3 hissəyə bölünməlidir. Qurbanlıq qoyunu haram süfrələrə qoymaq, şəriətin haram buyurduğu içkilərlə qeyd etmək olmaz. Bu, Allaha qarşı üsyan kimi qiymətləndirilir. Bəziləri çox qəribə bir şeylər mən eşidirəm bu yaxınlarda ki, bunlar şəriətimizə ziddir. Yəni, onlar qurbanlıq qoyunu alır, kesir və qurban qoyunu başqa yerdə 14 manatsa, bu 10 manatdan güya qurban əti satır. Bunlar məqbul olunmayan bir şeylərdir. Və bəziləri bunu niyyət edirlər ki, mən imkanım yoxdur, bir xoruz kesir verdim. Bu, öz aləmində, öz nəzəriyyəsində bu elə bilir ki, onu əvəz edir. Yox, yəni xoruzdan, toyuqdan qurbanlıq ola bilməz. Onu sədəqə qəsdinə verə bilər. Qurbanlığın şərtlərindən biri də budur ki, qurban kəsmək yalnız imkanı olan varlı adamların boynunda haqdır. İmkanı olmayan adama isə qurban kəsmək vacib deyil. Qurban kəsmək üçün borc pula heyvan almaq İslamda təqdir olunmur. Çünki bu bayramın əsas mahiyyəti zənginlərlə imkansızların birliyi, qardaşlığıdır. Ülviyə Kamran, Akif Şıxkərimli Yenilik Gündəlik bilgi paylaşımı üçün.